Sizə rast gəldiniz. Bu gün sizinlə il və yaş rəqəmlərinə uyğun istifadə qaydasını öyrənirik. İstər il, istərsə də yaş kateqoriyasını istifadə edirsinizsə, eyni qayda keçərlidir. İstifadə etdiyiniz rəqəm 1 bir və 1-lə bitən rəqəmdirsə, "god" sözünə istifadə edirsiniz. Ad 1 god, 1 il və ya 1 yaş. 21 god, 21 il və ya 21 yaş. 101 god, 101 il və ya 101 yaş. 11 rəqəmi istisna. Əgər rəqəm 2 3 4 ilə bitən rəqəmdirsə, года sözündən istifadə edirsiniz. Два года 2 il, три года 3 il, 24 года 24 il. Sonra два года 42 il. Əgər rəqəm 5 6 7 8 9 və 0 ilə bitən onluqlar, yüzlüklər və minliklərdirsə, лет sözünə istifadə edirsiniz. Пять лет 5 il, шесть лет 6 il, сто лет 100 il. 25 il, 25 ili. 11-dən 19 rəqəmi arasında olan bütün rəqəmlər yalnız let variantından istifadə edilir. Onlar sonluqlara görə müəyyən edilmir. Qaydalara əsasən istifadə edilir. E, i̇stifadə edərkən də adını let 12 il, itək davam 19-a qədər yalnız let variantından istifadə edirik. İkili, üçlü rəqəmlərdə rəqəm 1-lə bitirsə qod, 2, 3, 4-lə bitirsə qoda 5 6 7 8 9 və 0 ilə bitən rəqəmdirsə, "лет" sözündən istifadə edilir. Сколько тебе лет? Sənin neçə yaşın var? Сколько вам лет? Sizin neçə yaşınız var? Cümləsində "тебе" və "вам" dativ padejda durur. Я - mən, мне - mənim, ты - sən, тебе - sənin, он - o kişi, ему - onun, она - o qadın, ей - o qadının мы песь нам bizim вы сиз вам sizin они onlar им onların он On və ана род kateqoriyasına görə müəyyən edilir. Он kişi cinsi, ана isə qadın cinsidir. Qarşımızda gördüyümüz bütün sözlər datini padejda, yəni e, yönlük haldadır. Kamo sualının cavabıdır, kimə sualının cavabıdır. Azərbaycan dilində yaş kategoriyası yiyəlik halının istifadə olunur, ancaq rus dilində yönlük halının istifadə edilir. Ona görə də dəslovna pirivod edilmir, mənazə tərcümə edilir və mənim və sənin, sizin deyərək tərcümə edirik. Monet va spyetlet amoy sestret dvostva goda cümləsində mənim 25 bacımın isə 22 yaşı var deyilir cümləbizə. 25 5 ilə bitən rəqəm olduğundan və listla istifadə edildiyindən let sözünü görürük 25 rəqəminin yanında. 22 rəqəmi godə ilə istifadə, son rəqəmi godə ilə istifadə edilən iki sayı olduğundan tvast və godə variantını görürük. Maimi soru kadim god ananın 41 yaşı var, son rəqəm 1 olduğundan god sözü istifadə edilib. Papi soru və goda Atanın 42 yaşı var sözündə 42 son rəqəmdir ona görə də qodə sözündən istifadə edilir. Babuşka 65 il cümləsində nənənin 65 yaşı var. Son rəqəm 5-dir və 5-lər biz bilirik ki, il sözü ilə istifadə edilir. 1-lə bitən rəqəmlər qodla, 2, 3, 4-lə bitən rəqəmlər qodə ilə, 5, 6, 7, 8, 9 və 0-la bitənlər let sözü ilə istifadə edilir. 11-lə 19 arasında olan bütün rəqəmlərdə yalnız let variantından istifadə edirik. Növbəti cümləyə keçirik. Növbəti cümləmiz Ya Akonçalaşqolov 8 il nazır cümləsidir. Mən məktəbi 8 il öncə bitirmişəm. 8 rəqəmi let sözü ilə istifadə edilən rəqəmdir. Əgər yox Ə 2 il öncə bitirmiş olsaydım ya akunçuluq məktəbi va qədən nazad olacaqdı, qədə sözündən istifadə edəcəkdir. Yox, 1 il öncə olsaydı ya akunçuluq məktəbi qədən nazad ili 1 god nazad deyəcəyidi və orada da qəd variantından istifadə edəcəkdik. Возрасти от 6 до 7 лет дети идут в первый класс cümləsində 6 yaşdan 7 yaşa qədər <laughs> Yəni 6 və 7 yaş hərefsində uşaqlar 1-ci sinifə gedir cümləsində 6 və 7 rəqəmləri let sözü ilə istifadə edilən rəqəmlərdir. Ona görə də let sözündən cümlədə istifadə edilib. Təkrar olaraq deyim ki, 1 və 1-lə bitən rəqəmlər qod sözündən, 2, 3, 4-lə bitən rəqəmlər qoda sözündən, 5, 6, 7, 8, 9 və 0-la bitənlər let sözündən istifadə edir.